Biz keçmiş zamanı, yani 4. kapitelde Zain ve Haven fiilinin pratiği tutumunu keçdik. İndi keçirik, onda demişdik ki, Vergangenheit bölünürdü 3 yere. Birincisine demişdik ki, perfect. İkincisine demişdik, präteritum. Üçüncüsüne demiştik ki plusquamperfekt. Demiştik ki bu ikisi Azerbaycan dilinde şuydu keçmiş zamanda. Yani dığdı dülü. Gəldi, getdi, gəldim, getdim bunlar. Plusquamperfektlər isə mışdılar idi. Yəni nəqli keçmiş zaman. Bu şəkildə dəyişirdi. Biz preteritumdan zaynla habini keçdik. İndi perfect zaman forması necə işlənir, onu deyim. Preteritum demişdi ki, yazının dilidir. Yəni qəzetlər, jurnallar, romanlar, kitablar, hamısı, araşdırmalar, harada nə gördüsə, onu orada feilləri preteritumdan yazırlar. Amma perfect isə danışıq dilidir. Yəni, mənaca heç birinin fərqi yoxdur. Sadəcə danışanda perfect istifadə edirlər keçmiş zamanda feillərin və yazıda isə keçmiş zamanda fiillərin preteritumunu istifadə eləyirlər. Perfect özü necə düzəlir? Deməli, perfect düzəlir fiillərin particip zweiinla, yəni bunların üstünə haben və ya sein fiilini düzəltməklə, yəni gəlməklə. İndi əsas öyrənək feillərin particip zweii necə düzəlir. Ondan sonra isə onların hası habendən, hası zayından işlənir, onu öyrənək. Deməli, particip zweii, deməli, burada feillər bir neçə qrupaya ayrılır. İndi bunun birincisini deyək. Hansı ki, bu feillərə qaydalı və yaxud da zəif feillər deyirlər. Yəni, regelmäßige. Oder schwaches schwache Verben. Böyle. Bütün bunlarda eləmi sözün əvvəlinə gəlir G şəkilçisi və sözün sonunda həmin o infinitiv şəkilçisi N-in, yəni məsdər şəkilçisi N-in yerinə isə gəlir bir dənə T. Belə. İndi bunu cümlədə daha doğrusu misal göstərək. Tutaq ki, deyirəm spielen oynamaq deməkdir. Bu necə olur? Deməli, yazırıq. Elə bil. G. Ondan sonra gəlir. Bu sözün kökü spieldir də. N buradakı məsdər şəkilçisidir, yəni infinitiv. Çalışın ki, bunların məsdər, nə bilim, zəif, qüvvətli, qaydalı bu feillərin hamısının almanca adını öyrənin. Yəni, bütün bu perfekt nədir, məsələn, beşdim taktikel nədir. Çünki mən tərcümədə bəzən çaşıram. Ona görə istəyirəm ki, daha hamısını almanca işlədəm. Həm bu sizin özünüzə də xeyirdir. Çünki çalışmaların şərtində elə yazılır. Yazırıq. Spiel. Və sonuna bir dənə t gəlir. Oldu. Gespielt. Başqa bir misal göstərək. Tutaq ki, deyirəm kochen. Bişirmək deməkdir. Yenə sözün əvvəlinə gəlir g. Sonra gəlir koch. Bu n-in yerinə isə gəlir bir dənə t. Yəni, oldu. Gekocht. Sonra İkinci növ feillər var ki, həmin feillər hansı ki demişdik ki, o da bu qrupa aiddir, yəni bunun içindədir. Belə yazım da, birin elə bil ikisi. Hansı ki biz demişdik, bəzi feillərin sonu t, d ilə qutarır və ona demişdik ki, harda saitlə şəkilçəli əlavə eləsək, şəxsə görə dəyişəndə, məsələn, ikinci şəxsin təkində, üçüncü şəxsin təkində və ikinci şəxsin cəmində. Yəni, harda samitlə gələn şəkilçi əlavə eləsək, onda bir dənə e əlavə olunurdu, həmin qayda burada aiddir. Misal olaraq, deyə bilərik, arbeiten işləmək deməkdir. Yəni, burada artıq belə olur. G
Arbeit. Burada E ve T. Yani bitişdirici sait əlavə elədik. Məsəl üçün, reden danışmaq deməkdir. Reden sonu D ilə qurtardı. Düzəldən də belə düzəldirik. G. Sonra sözün kökü. Çünki bu məsdər şəkilçisi de. Oldu gerədit. Belə. Şəxsə görə belə deyil. Daha doğrusu passiv cıvayı bu cür düzəldi. Burada sadəcə t əlavə eləmişdi. Amma sözün sonu t-dı ilə qurtaran fiillərdə. Onda bir dənə də e bitişdirici saiti əlavə, yəni e bitişdirici saiti əlavə elədik. İndi ikinci qrup fiillərə baxaq. Bu fiillərin adlarına deyirlər ki, starke verben və yaxud da unregelmäßige verben. Yəni qaydasız. Und deyəndə, yəni burada o da nəzərdə tuturam. O da belə. Bu fiillər necə düzəlir? Bu fiillər tamamilə kökündən dəyişir. Yəni, hansı ki, bunların qabağına G gətiririk. Yəni, burada G şəkilçisi olur. Və sonunda isə N ilə qurtarır. Bunlara misal olaraq, məsələn, lesen olur. Gläsen. Bu şəkildə. Məsələn, gehen olur gegangen. Və yaxud da deyirəm bitten olur gebeten. Və yaxud da fahren olur gefahren. Bu şəkildə. Əvvəlinə G, ortası tamam dəyişir. Sonra isə N şəkilçisi əlavə eləyirik. Bu cür düzəlir. Yəni, onu da gəlməsi o da ştaqqı verbin. İndi keçək üçüncü növ feillərimizə, yəni üçüncü qruplaşmaya. Üçüncü feillərə, quruluşunlar, yəni bu qrupa, ay, bunlara deyirlər qarışıq feillər. Belə. Qarışıq fiillərdə deməli, əvvəlinə G gəlir. Sözün ortası, yəni dəyişir və axırına T əlavə olunur. Məsələn, belə olur. Denken düşünmək deməkdir. Olur. Gedacht. Yəni tamam dəyişdi. Ondan sonra können olur. Gekannt. Ondan sonra olabilir bringen olur gebracht. Bu şəkildə dəyişir. Bunların hamısı qaydasız fiillərin içində olanlardır yəni. İndi hansı fiillər g-siz alınır? Yəni, partisip cıvay forması. Buna aiddir ayrılmayan şəkilçili feillər. Yəni, nihtrenbare. Nihtrenbare verbenlər. Bunlara misal götürək. Tutaq ki, erklären olur erklärt. Və yaxud da deyirəm ki, bekommen. Bu olduğu kimi qalır. Bekommen. Və yaxud da deyirəm ki, entkommen. Bu da olduğu kimi qalır. Bu kimi şeyləri misal göstərmək olar. İndi bu qrupa aid olan ikinciləri misal göstərim. Yəni, orada G yoxdur. O nə G-li? Birinciyi dedim, indi ikinci qrupu deyirəm.
Bunlara aid fiillərin sonu iğənlə qurtaranda. Məsələn, studieren olur. Studiert. Informieren olur. Informiert. Ondan sonra telefonieren, telefoniert, reparieren, repariert vesaire. Ve bunlar demeli oldu ikinci grupu. Üçüncü grupta ise aittir. Onları burada yazdım. Həmin grupa bayaq yazdığımız feillər var idi. Şəkilçilər. Hansı ki deyirdik durch, wieder. Yəni bunlar kimi şəkilçilər. Nicht trennbare verbin əmələ gətirəndə. Yəni nicht trennbare verbin əmələ gətirəndə. Onda onların qarşısında G yazmırıq. Məsəl üçün, umarmen qucaqlamaq deməkdir. Olur, umarmt. Ondan sonra, məsəl üçün, durchdenken olur, durchgedacht. Vesaire. Bunları misal göstərmək olar. Deməli, bu partisip 2-ın qurulmasıydı. Hansı ki, nə, necə quruldu. Buna aid, yəni bu fiillərin, sizin qarşınıza çıxan hər fiilin necə tapa bilərsiniz? Partisip 2-ını və yaxud da əmr formasını və s. şəxsə görə dəyişməyini. Bunların hamısını yuxarıdakı videodan izləyə bilərsiniz. Orada proqramlar adında video yükləmişdim. Həmin o videoda siz baxa bilərsiniz ki, hansı yəni proqramlar sizə bütün fiillərin, bütün quruluşlarını verə bilir. Fiillərin partisip 2 formasını öyrəndiyimizə görə, indi perfekt zaman formasını necə düzəldirik onu öyrənək. Demişdik ki, bu bərabərdir. Partisip 2, onun da üstünə gəlirdik. Haben ya da sein. Bu mövzu həqiqətən çətin mövzudur. Yəni, çoxlu sözlər var öyrənməli. Üstünə bir də ayrılan-ayrılmayan feillərdə də həmin yəni şəkilçilər sözün mənasını çox dəyişir. Ona görə 5-ci kapitel çox çətindir. Çox-çox diqqətli olun. Üstündən keçməyin. Bütün nə söz varsa hamısını əzbərləyin. Yəni, öyrənin. Deməli, necə düzəlir? İndi bəzi feillər habenlən düzəlir. Bəzi feillər isə zainlən düzəlir. Onlara ait misal deyək. Məsələn, bütün akuzativ tələb eləyən fiillər, bunların hamısı düzəlir haben fiilindən. Məsələn, deyirəm ki, ich habe einen Brief geschrieben. Şıqaybın fiilidir, yazmaq. İndi deyirəm, mən bir məktub yazdım. Akuzativ obyekt tələb eləməlidir. Bəziləri var ki, ohne akuzativ obyekt, amma bizdə Ort und Zustand Änderung göstərmir. Yəni, yer dəyişmə göstərmir bizim özümüz üçün. Buna misal olaraq, məsəl üçün deyirəm, Ich habe aufgeräumt. Bu, yığışdırmaq, səliqəyə salmaq mənasındadır, yığışdırmaq. Məsəl üçün, otağı zadı təmizləyirik, yığışdırırıq. Təmizləmək putsan da, amma yığışdırmaq olar aufräumendir. Ondan sonra bütün refleksiv verbenlər, bunu hələ keçməmişik, A2-dədir bu. Onlar da haben tələb eləyirlər, yəni zihli bütün feillər. Bunlar haben tələb eləyirlər. Ancaq bütün akuzativ obyekt akuzativ fiillərin haben tələb eləməsinə baxmayaraq burada bir dənə istisna var. O istisna bleibendir. Bütün burada iğənli fiillər hamısı akuzativ tələb eləyir. Burada passiven istisnadır. Zain tələb eləyir. Əgər siz A nöqtəsindən, B nöqtəsindən yerinizi dəyişdinizsə, burada hansı feillər var? Gehen, fahren, ankommen,
abfağın vesaire bütün bunların hamısını zayından düzeltirsiniz. Məsələn deyirəm ki, ich bin gekommen, mən gəldim. Belə düzəldirsiniz. Ondan sonra bütün hal vəziyyətin dəyişdiyini bildirən fiillər. Məsələn, oyaq idim, yuxuya getdim. Buna aiddir məsələn, einschlafen. Eləcə schlafen, yatmaq akuzativdir və habendir. Einschlafen isə yuxuya getmək deməkdir. Və bu artıq ich bin eingeschlafen. Yəni bu şəkildə cümləni qurursunuz. Mən yuxuya getdim. Ondan sonra işlənir başqa hansı fellər. Ola bilər ki, qabağınıza çıxa bilər. Elə zain fiilinin özü zainla dəyişir. Ondan sonra burada ola bilər. Bu tərəfdən yazıram. Werden fiili. Ondan sonra ola bilər. Geschehen. Bu fiilləri harda gördünüzsə, onların hamısı zainla dəyişir. Burada məsələn yuxuya getmək, sonra donmaq, ölmək, yatmışdınız, oyandınız. Bu, yəni aufwachen, və yaxud da inkişaf eləmək, bunların hamısı zain fiilindən düzəlir. Deməli, ümumiyyətlə fiillərin çox bir hissəsi habendən düzəlir, amma bunlar lüğətdə necə yazılırlar? Lüğətdə sizə qaydasız olan fiilləri yazırlar və həmişə üçüncü şəxsin təkində yazırlar. Yəni, üçüncü şəxs zingulağda yazırlar sizə fiilləri. Və əgər o fiildə fiil habendən düzəlirsə, lüğətdə, məsəl üçün, ən azından mən pons işlədirəm, ponsda, yəni o qeyd olunmur. Habendən isə qeyd olunmur, zainlə isə yanına zain fiili yazılır. Məsələn, belə yazılır da, tutaq ki, məsələn, yazır kommen, sonra yazır kommt, yəni infinitiv, məsdər. Ondan sonra gəlir burada presens, indiki zaman və sizə götürür belə yazır. Məsələn, is gekommen. Bu şəkildə. Lüğətlərdə hələ ki fiillərə belə görəsiyik. Is dedisə, zainla dəyişir. Habeni lüğətlərdə, yəni indi bizim kitabda yazılıb da habenlə olduğu və ancaq qaydasız fiillər yazırlar. Amma ümumiyyətlə gördünüz ki, fiilin qarşısında yoxdur heç nə. Yəni zain yazılmayıb. Onda bilin ki, o fiil habenlə dəyişir. Yox, əgər yazılıbsa da, yəni belə yazılır və yadınızda saxlayın. Həmişə lüğətlərdə üçüncü şəxsin təkində qoyulur. Bu da perfekt keçmiş zaman forması.